Tbilisi şəhərinin Şotar Ustavelli Beynəlxalq Havalimanında Prezident İlham Əliyevin şərəfinə fəxri qarovul dəstəsi düzülmüşdü. Azərbaycan Prezidentini Gürcüstanın Baş Nazirinin Muavini, İqtisadiyyat və Davamlı İnkişaf Naziri Levan Davitaşvili və digər rəsmi şəxslər qarşıladılar. Azərbaycan və Gürcüstanı tarixi qonşuluq və dostluq münasibətləri ilə yanaşı bugün müstəqil ölkələr kimi möhkəmlənən strateji əlaqələr bağlayır və yeni çağırışlar qarşısında bu əlaqələrə yeni impuls verilir. Ölkə liderlərinin sıx təması və qarşılıqlı səfərləri də buna hesablanıb. Prezident İlham Əliyevin Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə təkbətək görüş oldu. Prezident İlham Əliyev və Gürcüstanın baş naziri İrakli Qaribaşvili Tbilisi'də ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan Piravanlığın Memarı adlı fotosərgi ilə tanış oldular. Dövlətimizin başçısına və Gürcüstanın baş nazirinə məlumat verildi ki, Azərbaycanın müasir və iqtisadi cəhətdən çiçəklənən ölkəyə çevirən ümumili liderə ehtiramın ifadəsi olan bu sərgi, ulu öndərin bütün həyatını dövlətçiliyimizə və xalqımıza həsr etməsindən və ölkənin gələcək inkişafının əsasını necə müdrikliklə qoymasından bəhs edir. Burada Ulu Öndər Heydər Əliyevin Azərbaycan mədəniyyətinə qayğısını, gənclərlə görüşlərini əks etdirən fotolar yer alıb. Ekspozisiyanın Azərbaycan-Gürcüstan münasibətlərinə həsr edilən güşəsində Ulu Öndər Heydər Əliyevin Gürcüstanın sabiq prezidenti Eduard Şvardnadze, həmçinin prezident İlham Əliyevin baş nazir İrakli Qaribaşvili ilə görüşlərindən də fotoşəkillər nümayiş olunur. Sonra Azərbaycan prezidenti İlham Əliyev və Gürcüstanın baş naziri İrakli Qaribaşvili mətbuata bəyanatlarla çıxış etdilər. Bu qısa müvid. Bizim çox hörmətli qonağımız, əziz dostumuz Cənab İlham Əliyevi salamlayıram. Cənab Prezident, sizi Gürcüstanda görməyə şadam. Sizi və nümayəndə heyətinizi salamlayıram. İlk olaraq Gürcüstana səfərə gəldiyinizə görə təşəkkür edirəm və onu da qeyd etmək istəyirəm ki, bizim bir ənənəmizi davam etdiririk, tez-tez səfərlər edirik. Bir neçə ay bundan öncə mən Qəbələdə idim səfərdə və Cənab Prezident orada mənə göstərilən çox isti qonaqpərvərliyə görə təşəkkür edirəm. Keçən il bu vaxtı da biz sizi Gürcüstanda qəbul edirdik və mən çox şadam ki, səfərlərimiz tez-tez həyata keçir. Əlbəttə ki, növbəti səfərə mən bir neçə ərzində Azərbaycana gələcəm. Biz
Cənab Prezidentlə çox məsuldar görüş keçirdik, müzakirələr apardıq. Cənab Əliyevlə biz hazır ki strateji tərəfdaşlıq və əməkdaşlığımızı müzakirə etdik. Azərbaycan Gürcüstanın strateji tərəfdaşıdır, dost ölkədir və bizim ölkələr arasında əsrlər boyu dostluq və qardaşlıq münasibətləri olubdur. Xalqlarımız arasında bu dostluq davam edir və cənab prezident İlham Əliyev bu işə çox böyük töhfə verib, böyük xidmətləri var onun bu dostluğun və qardaşlığın möhkəmləndirilməsində. Biz əlbəttə ki, iqtisadi əməkdaşlığı, ticarəti müzakirə etdik. Enerji, nəqliyyat, logistika sahəsində əməkdaşlığı müzakirə etdik. Azərbaycan, Gürcüstanın ən böyük ticarət tərəfdaşlarından biridir. İlk beşlikdə yer alıbdır və bu il bizim ticarətimiz 15% artmışdır. Ötən il rekord göstəricilərimiz olmuşdur. Yüklərin daşıması baxımından da həcm əhəmiyyətli dərəcədə artmışdır. Deyə bilərəm ki, biz istənilən istiqamətdə enerji, nəqliyyat, logistika və bütün digər sahələrdə dəmir yolu sahəsində əməkdaşlıq edirik. Biz eyni zamanda orta dəhliz layihəsinin inkişafını və perspektivlərini müzakirə etdik. Sizə məlumdur ki, biz Azərbaycan və Qazaxıstanla əlaqələndirilmiş şəkildə fəaliyyət göstəririk ki, həmin layihə uğurla inkişaf etdin. Dəmir yolu layihəsi xətti genişləndirilir. Magistral yolları, dəniz limanları, bunlar hamısı bizim gündəliyimizdədir. Azərbaycan bu Gürcüstanla birlikdə çox böyük işlərə başlayıbdır. Biz də dəmir yolu xətlərimizi müasirləşdiririk. Gələn ilin sonuna qədər bunu başa çatdıracaq. Bununla da iki dəfə yüklərin həcmini artıra biləcəyik. Tezliklə biz Anakliya dəniz limanının inşasına başlayacaqdır. Onun da yük aşırma qabiliyyəti 100 milyon tona bərabər olacaqdır. Eyni zamanda biz Şərq-Qərb avtomagistralının inşasını da başa çatdıracağıq. İstənilən istiqamətdə biz Azərbaycanla uğurla əməkdaşlıq edirik. Bir neçə ay ərzində biz növbəti tarixi layihənin genişləndirilməsini də qeyd edəcəyik. O layihədə uğurla başa çatacaqdır. Ona görə də bizim çox aydın perspektivlərimiz var. Gələcəyə baxışımız olduqca aydındır. Azərbaycanla birlikdə biz, bizim tərəfdaşlığımız və dostluğumuz uzun ömürlü olacaqdır. Əminəm ki, biz, əlbəttə ki, biz təhlükəsizlik məsələlərini müzakirə etdik. Həm regionda, həm qlobal müstəvidə cərəyan edən hadisələri, hazırda vəziyyət kifayət qədər gərgindir. Mən bir daha cənab prezidentə onu da təsdiq etdim ki, biz Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə dəstəkləyirik və biz Azərbaycana da təşəkkürümüzü bildiririk ki, Azərbaycan da öz növbəsində hər zaman Gürcüstanın ərazi bütövlüyü və suverenliyini dəstəkləyib. Onu da qeyd etdik ki, bizim böyük ümidlərimiz var ki, Azərbaycan və Ermənistan sülh sazişinə imzalayacaqdır. Bu baxımdan da biz Cənubi Qafqazda sülh gündəliyi ilə bağlı tam fikrimiz üst-üstə düşür. Ümid edirik ki, bu bölgədə sülh davamlı olacaqdır və ölkələrimizin firavanlığına xidmət edəcəkdir. Həm də Azərbaycan, Ermənistan və Gürcüstan xalqları üçün. Biz burada Gürcüstanda hər zaman qərəzsiz mövqeyə malik olmuşuq. Biz bugün də hazırıq ki, biz bu məsələyə töhfə verək.
burada bu məsələdə vasitəçilik edək və istənilən dostluq formatını təqdim etməyə hazırıq. Bizim gələcəyimiz dinç, sabit olmalıdır və Cənubi Qafqazın hər üç ölkəsi regional məsələləri özləri həll etməlidir. Eyni zamanda onu da əlavə etmək istəyirəm ki, bunu bir daha qeyd etmək istəyirəm. Cənab Prezidentin atası, mərhum Prezident Heydər Əliyevin bizim dostluğun inkişafında müstəsna xidmətləri və töhfəsi olubdur. Onun təməlini o qoyubdur. Biz burada həmin sərgi ilə tanış olduq ki, o Heydər Əliyevin 100 illiyinə həsr edilmişdir və mən fürsətdən istifadə edərək Cənab Prezident İlham Əliyevi və Azərbaycan xalqını bu münasibətlə də təbrik edirəm. Bir daha, əziz dost, sizi burada salamlayıram və sizin ölkənizə sülh, inkişaf və uğurlar diləyirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Hörmətli Cənab Başnazir, hörmətli xanımlar və cənablar, ilk növbədə Cənab Başnazir dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Tbilisi şəhərinin bu gözəl, füsünkar təbiətə malik olan Güşədə olmaq mənim üçün çox xoşdur. Və burada yaradılmış şərait də göz oxşayır. Və Cənab Başnazirlə söhbət əsnasında mən qeyd etdim ki, Gürcüstanın bütün ərazisi çox gözəldir və təbiət nöqtəyi nəzərdən və ən böyük gözəllik və ən böyük sərvət Gürcü xalqıdır. Və biz iki lider kimi ölkələrimiz və xalqlarımız arasındakı dostluq, qardaşlıq əlaqələrini gücləndiririk, möhkəmləndiririk, öz səylərimizi əsirgəmirik və Cənab Başnazir qeyd etdiyi kimi bizim ənənəvi görüşlərimiz bu məqsədə xidmət edir ki, ölkələrimiz bir-birinə daha yaxın olsun, xalqlarımız daha da sıx bir-biri ilə dostluq etsin. Əsrlər boyu bizim xalqlarımız mehriban, qonşuluq və dostluq şəraitində yaşamışdır. Bugün də bu belədir və bu həm ölkələrimiz üçün vacibdir, eyni zamanda bölgə üçün, o cümlədən ilk növbədə Cənubi Qafqaz üçün çox vacib olan bir şərtdir. Fürsətdən istifadə edərək, hörmətli Cənab Başnazir, Ulu Öndər Heydər Əliyevin xatirəsinə Gürcüstan hökuməti və xalqı tərəfindən göstərilən hörmətə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qeyd olunduğu kimi bu il, il boyu Heydər Əliyevin 100 illiyi qeyd edilir Azərbaycanda, bir çox ölkələrdə, o cümlədən Gürcüstanda. Və bugün burada nümayiş etdirilən sərgidə bir şəkil diqqətimizi daha çox cəlb etdi. Heydər Əliyev və Eduard Şevardnadzenin şəkilidir. Onların dostluğunun çox böyük tarixçəsi var. Sovet dövründə onlar bir-biri ilə sıx təmasdaydılar və o vaxt Sovet Gürcüstanın, Sovet Azərbaycanının rəhbərləri kimi o vaxt xalqlarımızı daha da birləşdirmək üçün böyük səylər göstərmişdilər. Və bu iki parlaq şəxsiyyət Sovet dövründə də fərqlənirdi öz istedadı ilə, öz cəsarəti ilə və öz xalqlarına olan bağlılığı ilə. Və tali elə gətirdi ki, təxminən eyni vaxtda onlar müstəqil Gürcüstana və müstəqil Azərbaycana rəhbərlik etməyə başlamışlar. Xalqlarımız üçün ən ağır dövrdə o acı və ağrılı günləri biz xatırlayırıq və məhz onların liderliyi sayəsində həm Gürcüstan, həm Azərbaycan inamla müstəqiliyə doğru addımlamağa başlamışdır və məhz onların fəaliyyəti nəticəsində müstəqil Gürcüstan, müstəqil Azərbaycan inkişaf etməyə başlamışdır. Biz bugün onların davamçıları, onların yolu ilə gedirik. Təbii ki, bugün Gürcüstan və Azərbaycan
qat qat daha inkişaf etmiş ölkələrdir. Ancaq çağırışlar demək olar ki, eynidir, problemlər eynidir. Cənubi Qafqazda hələ ki sülh tam bərqərar olunmayıb və bugün Cənab Baş Nazirlə söhbət əsnasında o cümlədən bu məsələdə toxunduq. Cənubi Qafqazda sülhün bərqərar olmasının vaxtı çatıb. Və biz Baş Nazir qeyd etdiyi kimi hər zaman bir-birimizin ərazi bütövlüyümüzü, suverenliyimizi dəstəkləmişik və dəstəkləyirik. Bütün beynəlxalq təşkilatlarda bu və digər xalqlarımızın maraqlarını əks etdirən məsələlərdə bir-birimizi dəstəkləyirik və bir-birimizin yanındayıq. Və ölkələrin ərazi bütövlüyü beynəlxalq hüququn fundamental prinsipidir və ərazi bütövlüyünün pozulması qəbul edilməzdir və Azərbaycanın bu məsələ ilə bağlı mövqe bir mənalıdır. Biz bugün eyni zamanda Ermənistan-Azərbaycan normallaşma prosesinə də toxunduq. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsinin nəticəsində Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir. Keçən ay bütün ölkə üzrə suverenliyini bərpa etmişdir. İndi isə Ermənistanla Azərbaycan arasında imzalanacaq sülh müqaviləsi üzərində biz fəal çalışmalıyıq və əgər biz buna nail olsaq, mən buna ümidliyəm, o zaman Cənubi Qafqazda tamamilə yeni bir siyasi vəziyyət yaranacaq. Cənubi Qafqaz ölkələri əməkdaşlığa üçtərəfli formatda başlaya bilərlər və bir çox sahələr üzrə əməkdaşlıq çox uğurlu ola bilər. Nəqliyyat, enerji təhlükəsizliyi, ticarət, qarşılıqlı sərmayə qoyuluşu, bütün bu mümkündür. Sadəcə olaraq biz bundan məhrum idik. Ona görə ki, Azərbaycan uzun illər işğal altındaydı və təbii ki, bu vəziyyət imkan vermirdi ki, normallaşmaya doğru addımlar atılsın. İndi məqam gəlib çatıb və hesab edirəm ki, bu şansı əldən vermək böyük səhv olar. Bildiyiniz kimi, bugün bir neçə ölkə və eyni zamanda bəzi beynəlxalq təşkilatlar Ermənistan və Azərbaycan arasında gedən normallaşma prosesində öz dəstəyini göstərməyə çalışırlar. Biz bunu alqışlayırıq. Əgər bu bir tərəfli deyilsə və qərəzli deyilsə, əlbəttə istənilən vasitəçiliyi və yardımı biz qəbul edirik. Ancaq mənim fikrimcə ən yəni düzgün seçim və həm tarixi əlaqələri, həm coğrafi faktoru nəzərə alaraq, əlbəttə ki, bu sahədə Gürcüstan ola bilərdi və mən Cənab Baş Nazirə minnətdaram ki, o da bu sahədə mümkün olan vasitəçilik imkanlarını ortaya qoyur. Hesab edirəm ki, biz buna hazır olan ölkə kimi Ermənistandan da eyni yanaşmanı gözləməliyik və əgər Ermənistan tərəfindən də razılıq olarsa, dərhal bizim adiyyəti qurumların rəhbərləri Gürcüstanda həm iki tərəfli, həm üç tərəfli görüşə gələ bilərlər. O ki, qaldı bizim digər sahələrdəki əməkdaşlığa, Cənab Baş Nazir artıq qeyd etdi, həm enerji, həm nəqliyyat sahəsində çox böyük planlarımız var. Əlbəttə ki, böyük uğurlarımız var. Həyata keçirmiş layihələr haqqında hesab edirəm ki, danışmaq əbəsdir, bunu hər kəs bilir. Onu sadəcə olaraq demək istəyirəm ki, bizim birgə həyata keçirdiyimiz enerji və nəqliyyat layihələri bugün bir çox ölkələrin enerji və nəqliyyat təhlükəsizliyinə xidmət göstərir. O ki, qaldı gələcək planlarımıza, burada da bir mənalı əməkdaşlığın dərinləşməsinə hesablanmış gündəlik vardır. Biz böyük məmnuniyyətlə Gürcüstanın yeni infrastruktur layihələrinin yaranmasında iştirak edə bilərik. Bugün biz Anakliya limanının inşaatı ilə bağlı fikir mübadiləsi apardıq.
Bildiğiniz gibi Azerbaycan'ın Gürcistan'ın Karadeniz sahilinde Kulev limanı var. O limanın genişlendirilmesi elbette ki emektaşlığımızı daha da güçlendirecek. Tabii ki Bakı-Tbilisi-Kars demir yolunun aşırma kabiliyetini 5 defeden artık artırılması ve yakın gelecekte faaliyete başlaması da elbette ki orta dəhlizin güclənməsinə xidmət göstərəcəkdir. Energetika sahəsində ənənəvi sahələrdən başqa bugün bizi birləşdirən Yaşın Enerji Dəhlizi layihəsidir. Burada da biz yenə də Gürcüstan və Azərbaycan iki qardaş ölkə Avropa ölkələri ilə sıx əməkdaşlıq edirik və yaxın aylarda bu layihənin texniki iqtisadi əsaslandırması hazır olacaq. Ondan sonra əminəm ki, konkret işlərə bir start verə bilərik. Böyük sərmayə qoyuluşu nəzərdə tutulur və beləliklə yaşıl enerji dəhlizi, enerji kabeli inşa edilərək həm bizim, həm də ki, tərəfdaş ölkələrin enerji təhlükəsizliyini gücləndirəcək. Bir sözlə, bugün Gürcüstan və Azərbaycan tərəfindən birgə və digər qonşu ölkələrlə birgə icra etdiyi layihələr böyük məna daşıyır. Təkcə Cənubi Qafqaz regionu üçün deyil, böyük mənada Avrasiya qitəsi üçün və biz buna hazırıq. Bizdə həm güclü siyasi iradə var, artıq yaradılmış güclü infrastruktur var və ən əsası, əsas amil Gürcüstan-Azərbaycan dostluğu, strateji tərəfdaşlığıdır. Və sözümün sonunda bir məsələni də qeyd etmək istərdim. Mən Gürcüstana tez-tez gəlirəm və hər dəfə gələndə Gürcüstanın yeni bir güşəsi ilə tanış oluram və hər dəfə həm bir daha Gürcüstanın gözəl təbiətinə heyran oluram. Eyni zamanda Gürcüstanda gedən tərəqqi prosesinə də çox böyük maraqla baxıram və sevinirəm. Cənab Başnazirin rəhbərliyi ilə Gürcüstan inamla inkişaf edir. Gürcüstanda ictimai-siyasi sabitlik tam bərqərar olunub. Bu sabitliyin mənbəyi Gürcüstanda yaşayan vətəndaşların hökumətə olan dəstəyidir. Və bu sabitlik və hökumətin aydın gələcəyə yönəlmiş baxışları imkan verir ki, bir çox önəmli layihələr icra edilsin, imkan verir ki, həm iqtisadiyyat artsın, infrastruktur layihələri icra edilsin və insanların rifah halı ildən ilə qalxsın. Biz Gürcüstanın dostu kimi buna ürəkdən sevinirik. Əldə edilmiş nailiyyətlər münasibəti ilə sizi, cənab Başnazir, bütün bizim Gürcü qardaşlarımızı təbrik edirik və bir daha qonaqpərvərliyə görə təşəkkürümü bildirərək, cənab Başnazir, sizi Azərbaycana dəvət edirəm. Təşəkkür edirəm. İki ölkə arasında strateji tərəfdaşlığın əsasını qoyan 8 mart 1996-cı il tarixində imzalanmış Azərbaycan Respublikası ilə Gürcüstan arasında dostluq, əməkdaşlıq və qarşılıqlı təhlükəsizliyin möhkəmləndirilməsi haqqında müqavilə, həmçinin 4 mart 2004-cü il tarixində imzalanmış Azərbaycan Respublikası və Gürcüstan arasında birgə bəyannamə, Bakı və Tbilisi arasında konstruktiv əlaqələrin formalaşması baxımından mühüm önəm kəsb edib. İki ölkənin tərəfdaşlığı ilə nəinki regional, hətta qlobal əhəmiyyətə malik Bakı-Supsa, Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum, Cənub-Qaz dəhlizi və Traseka kimi enerji və nəqliyyat layihələri həyata keçirilir. Bugün Gürcüstan və Türkiyədən keçməklə Avropaya çatan Cənub-Qaz dəhlizi və onun sonuncu segmenti Trans-Adriatik boru kəməri bütün tranzit ölkələr üçün dividendlər gətirməklə yanaşı, qoca qitənin enerji təhlükəsizliyində həyati rol oynayır. İndi bu əməkdaşlığa daha bir komponent əlavə olunur. Azərbaycandan Avropaya doğru uzanacaq bərpa olunan enerji körpüsü də məhz Gürcüstandan keçəcək.
Ötən il dekabrın 17-sində Buxarestdə imzalanan Azərbaycan Respublikası, Gürcüstan, Rumuniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sayəsində strateji tərəfdaşlıq haqqında saziş bu tarixi layihənin başlanğıcı idi. Azərbaycan həmçinin Gürcüstanda ən çox investisiyaya sahib ölkələr sırasındadır. İndiyə qədər Azərbaycan şirkətləri Gürcüstana 4 milyard dollara yaxın sərmayə yatırıb. Eyni zamanda ölkəmizdə Gürcüstan investisiyalı 750 kommersiya qurumu qeydiyyatdadır və bu ölkədən Azərbaycana 263 milyon dollar investisiya daxil olub.